Mən əzizlərim, salam əleyküm, iman mətbəxinə xoş gəlmisiniz. Bugün isə mən siz üçün nə hazırlayacağım? Şirin qoqal. Və onu vurğuluyum ki, xəmir eynən şor qoqaldakı kimidir. Təbii ki, içliyimiz olacaq şirin. Şirin qoqala xəmir üçün lazım olan ərzaqlar. 1 kilo un, 150 qram yağ, 200 qram xama, 3 yumurtanın sarısı, 1 stəkan su, 1 stəkan süt və şirin içli üçün bizə nə lazımdır? Un, şəkər, tərəyağı. Birinci aparamı hazırlayıram. Apar üçün mənə lazım olan 1 xoriyə qaşığı quru maya, yarım stəkan ilıq su. Aparanı biz ona görə hazırlayırıq ki, biz yoxluyuruq, bizim mayamız aktivdir, aktiv deyil. Mən bura əlavə edirəm 1 xoriyə qaşığı dolu olmayan şəkər. Və mən bura əlavə edirəm 2 xoriyə qaşığı un. Və onu vurğuluyum ki, aparı hazırlayanda xəmir üçün nəzərə alınan ərzaqlardan götürməyin. Yəni sizin kənarda şəkəriniz də var, unuvuz da. Mən aparanı hazırlayıram. Apara gələnə qədər mən quru ərzaqlarımı qarışdıracağam. Apara gələnə qədər mən quru ərzaqlarımı qarışdırıram. Əvvəl mən ələnmiş unumu əlavə eləyirəm. Bir xoriyə qaşığı şəkər. Bir xoriyə qaşığı duz. Yarım çay qaşığı sarı kök. Niyə yarım çay qaşığı? Mən qoqalın, xəmirin çox sarı xoşlamıram. Hazır qoqalda içli seçilməlidir. Onun üçün də mən sarı kökü az vururam xəmirə. Mənim əzizlərim, onu vurğulayım ki, quru ərzaqları əlavə edib qarışdıranda, un ələnəndə, unu qarışdıranda, un daha da qəşəy elə bilərsən ki, havalanır və sizin xəmiriniz daha da gözəl, deməli, gələndə çox gözəl olur. Onun üçün də həm də bunun üçün bunu edirik ki, duz, şəkər, sarı kök topala bir yerdə qalmasın. Mən bunu qarışdırdım və mən indi bura əlavə eləyəcəm qalan ərzaqlarımı. Mən bura əlavə eləyirəm yumurtalarımın sarısını. Mən bura əlavə eləyirəm xamanı. Südlə suyu qarışdırıram. Və indi mən bu qarışımı ilıq eləyəcəm. Apara hazırdır, aktivləşib. O deməkdir ki, bizim mayamız yaxşıdır. Xəmirimiz də gələcək, problem olmayacaq. Südümü ilıq eləmişəm. Yağı. Südü ilıq eləmişəm. Yağı da əridib ilıq hala salmışam və bir püf nöqtəsi nəzarət edin ki, sizin işlənilən ərzaqlar, mayələr ilıq halda olsun. Əks halda sizin yəni süd, yağ isti olsalar, deməli xəmiri bişirirsiniz. Sizin xəmiriniz heç va gəlməyəcək. Baxın, görün necə ki, mən ilıq su ilə aparanı hazırlayıb, apara gəlib. Yəni, bu püf nöqtədir. Süd də ilıq olmalıdır, yağı da əridib ilıq eləmişəm. Aparanı boşaldıram. Bıra. Bismillah.
həmişə vurğuladığım kimi mayeni axıra qədər əlavə eləmirəm. Reseptdə hamısı yazılacaq. Bütün mayemi əlavə elədim. Növbə gəldi yağa. Reseptdə yazılıb 1 stakan süd, 1 stakan su. Ondan artıq əlavə eləmək lazım deyil. Niyə? Çünki xəmirimizdə 200 qram xama var və ərinmiş 150 qram yağ. Və mən indi nə gözləyirəm? Xəmirim yoğurulub, bütün o qabda xırda olan hissələr hamısı qarışacaq xəmirə və bizim nəticədə gözəl xəmirimiz olacaq. Artıq mənim qabımın qıraqları təmizdir, mənim xəmirim hazırdır. Və bu mənim qoğalımın xəmiri. Bu xəmirin gözəlliyinə baxın siz bir dənə. Təsəvvür eləyin, yumurtanın sarısı, qoğalın qatları gözəl olsun. Xama, deməli, qoğalımız qəşək yumuşaq olsun. Yağ, qoğal gec xarab olur. Bunlar hamısı. Xəmirdə olanda qoğal istənilən müddətə, yəni yediyinizi yediyiz, qalanı qəşək yığırsınız kuloka, qoyursunuz soyuducuya. İstənilən halda çıxardırsınız soyuducudan, qızdırırsınız, inanılmaz bir effekt. Yəni elə bilərsin ki, qoğal indicə sobadan çıxıb. Xəmirimi qoydum qaba. Baxın, görün, xəmir çox yumuşaq deyil. Qoğalın xəmiri, bax, bu yumuşaqlıqda olmalıdır. Və mən bunu üstün belə örtürəm. Və biz gözləyirik ki, xəmir acısın. Xəmir gələnə qədər, deməli, mən indi yağımı əridirəm. Mən onu niçün edirəm? Yağı əridirəm, dondururam. Donandan sonra onun tərkibində nə qədər südü var, yəni artıq mayı. Mən onun hamısını oradan tökəcəm. Və mən gözləyirəm ki, mənim yağım ərisin, ancaq ərisin. Yəni mən qoğal üçün, badam buru üçün yağı dağ eləmirəm. Əridirəm, dondururam və tərkibində nə qədər mayı varsa, onun hamısını boşaldıram və mənim əlimdə qalan yağ bizim qoğalın yağıdır. Artıq yağımız əriyir. Mən yağım ilıq olan kimi qoyacağım soyuducuya ki, bu yağ donsun. Bir sonra yenə nə eləyəcəm, sizə göstərəcəm. Yağım bərkiyib, mən belə bir kəsik eləyim ki, baxın görün, və bizə bu süt gərək deyil, qoğalı yağlayandı. Və mən bu yağı artıq dağ eləmirəm. Qoğalı yağlayanda əridəcəm. Mən bunu niçin edirəm? Bizim qoğallarımız həm qəşək yumuşaq olacaqlar, ətirli olacaqlar və qoğal qaldıqca qəşək-qəşək qatları bir-birindən aralanacaq. Və bizdə belə bir qarışım yaranır. Baxın, görün, çox gözəl. Yəni, bizim qoğallar parıltılı olacaq. Bax, bu yumurtanın ağı, bu qaldı burada. Bax, ona görə də mən bişmişin üstünə yumurta hazırlayanda, bax, bu cürünə süzgəclə işləyirəm.
Maşallah, maşallah. Xəmirim gəlib. Buna baxın. Və mən indi nə eləyəcəm? Mən xəmiri böləcəm 9 kündəyə. Kündələri kündələdim, gözlədim ki, gəlsinlər və adəti üzrə mən kündələrimi bax, bu boydana açıram. Yayanda mənə maneçli törətməsin. İstədiyiniz taxtanın üstünü mən bitki yağı ilə yağlayıram. Bu onun üçün olunur ki, yaymalar yaxşı yapışsın. Yuxuya baxın. Və çalışın ki, sizin yaymanız cırılmasın. Və mən yuxalarıma dörd bucaq forması verirəm. Bu elə də olmalıdır, bu mayalı xəmirdir. Xudmaniba belə, ya bıçağın ucu ilə, ya da barmağı ilə belə eləyin və sizin bütün hava buradan çıxacaq. Bu mənim axırıncı kündəmdir, yəni yuxamdır, 9-cudur. Mən indi bunu bağlayıram, yağlanmış yuxalarımı və mən axırıncı yuxanı yağlamıram. Bax, görürsünüz ki, mənim masam nə qədərdir. Amma mənim yuxalarım, bax, bu qədər uzanır və mən, baxın görün, çox ehtiyatla, əks halda sizin qoqallarınız partaq-partaq olacaq. Baxın görün, xəmir özü gözəl elastikdir, özü necə gətirirsən, elə də gəlir. O, bundan artıq bunu uzatmaq olmaz. Yuxalarım kövrəkdir.
Və mən indi gözləyirəm ki, bu biraz özünü tutsun. Ki, mən lenti doğrayanda yuxalar bir-birinin ara üstündə oynamasın. Məqamlar qaçılmazdır. Baxın, görün. Paçağın ucu ilə yavaşcana. Bax, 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 belə. Çox yox. Bax, udmani. Xəmir mayalıdır. Ona görə də belə bir şey alınır. Yağlanmış yuxalarım biraz özünü tutub və mən adəti üzrə qıraqlarını çıxıram. Və bu qıraqlar mənə hələ lazım olacaq. Və mən lentlərimin enin 3 santıdan başlayıram doğramağa. Bugünkü qoqalarım olacaq 80 qramlıq və mən həmişki kimi rulonu bükəndə mən nəzarət eləyirəm ki, düpbədüz geçsin rulon və çox dartmadan, əgər siz bunu çox dartsanız, deməli sizin ortadakı yuxalar cırıla bilər. Bu, mənim qoqalımın üstü olacaq. Nəzarət eləyin ki, bax, bu cürünə qatlar düz olsun. Deməli, rulonlarımı büktüm, izah elədiyim kimi, biz masanı, bax, bu taxtanı yağlayanda, bax, yağlanmış tərəf gəlir bizim axırıncı yağlanmayan yuxanın üstünə və yapışqanlıq yaradır. Və mən indi neynirəm? Baxın, görün, bu bizim düz üzümüzdür. Bu lentin qutaracağını gətirirəm belə ortaya və mən bunları, bax, belə indi biraz da gözləyəcəm. Mütləq gəlməlidirlər ki, mən qoqalı dolduranda mənim yuxalarım cırılmasın. Çox ehtiyatlı olun, çox şişirtməyin. Yəni, bax, mən artıq belə eləyirəm, mən artıq əlimdə bilirəm ki, hələ mənim rulonlarım içi doldurmaq üçün hələ hazır deyirlər. Sadəcə olaraq hazırlıq gedir. Bax, yenə deyirəm, bax, bu ucunu gətirirəm, bax, bu deyə, bura, bax, belə. Bu, mənim qoqalımın düz üzüdür. Baxın, görün, qatlar hamısı yuxarıda. Çox ehtiyatlı, çox səliqəli və bizim çox qəşək bir qoqallarımız olacaq. Kündələrim hazırdır və mən indi neynirəm, şirin içliyi hazırlayıram. Mənim əzizlərim, mən bir daha da xatırladım sizə ki, şirin qoqalına, şor qoqalının xəmiri eyni olsun. Yəni, təbii ki, fərqi içliyindədir. İçli üçün mənə lazım olacaq un, mənə lazım olacaq şəkər, vanil və təbii ki, kərəyağı. Kərəyağ yumuşaq olmalıdır
Ve mən sizə bugün ekskluziv olarak Şirin Qoqanla beraber 90-cı illərdə çox belə məşhur olan bir başqa cür Şirin Qoqal var idi. Qoz içliyinə. Mən sizə onu da göstərəcəm bir fikir olarak. Bəlkə bəyəndiniz, hazırladınız və mən inanıram ki, sizin o qozlu qoqalın dadı çox xoşunuza gələcək. İçliyim artık hazırdı. Ve ben gelmiş rulonlarımı yani yağlanmış rulonların gelmeyi şartı ki siz rulona forma verende yağlanmış içeride dahilde olan yuxalar cırılmasın ve ben koyuram içliyden. Baxın görün, qatlar hamısı yerində. Və mən yenə vurğuluyorum ki, həmişə rulonları bükəndən sonra rulonları bıraxın, biraz dinlənsinlər. Tamam şişməsinlər. Bizə lazımdır ki, baxın görün, yəni qatlar hamısı üstündədir. Və mən necə edirəmsə, elə də dayanır mənim rulon əlimdə. Və mən dolduram içliyi. Və mən bu durumda da biraz gözlədirəm ki, qoqalı əzəndə yağlanmış yuxalar içəridə cırılmasın və istədiyimiz nəticə alınsın. Qoqallarımız partaq-partaq olmasın. Bu mənim qoqalların yağlanmış yuxaların qırağından çıxan deməli qıraqlardır və mən bunu bax elə bu cür nə də bişirəcəm. Bax belə çox əzmirəm. Olacaq bu cür nə içliksiz qat-qat bulka və mən inandırım sizi ki, dadı mükəmməldir. Birini də göstərirəm. Baxın görün, necə edirəmsə xəmir sözümə baxır. Qatlar da yerində. Yəni, bu mənim üsulumdur. Mən də sizə öz üsulumla paylaşıram, bölüşürəm, sizə məsləhətlər verirəm. Və əgər mənim məsləhətim sizə köməkli edəcəksə, mənə çox xoş olar. Baxın, görün, hamısı yerində. Qamaqdan ötəri, məndə 200 qram kərə yağı idi, 2 stakan şəkər idi. Və yarım kilo undur. Və bu cürnə bir içli alınır. Mən içliyi adətən bax, bu cürnə yoxluyuram. Çox gözəl. Yəni ki, biraz da isti dəyəndə qoqalda da xudmani əriyəcək, olacaq mühtəşəm. Bu qoqalları mən şirin içliyinə doldurdum. Baxın görün. Və mən bıraxıram ki, bir 5-10 dəqiqə dinlənsin. Və qalan yerdə 5 rulonumu mən qoz içliyə qoyacam. 90-cı illərdə Şirin Qoqal olmayanda Nişan xonçalarında biz şor qoqal yox. Bax, sırf belə bir qoqal hazırlanırdı. Qozun içliyinə. Çox, çox dadlı bir qoqal olurdu. Birinə baxın, görün. Bütün qatlar üstündə və mən davam edirəm.
Bir dənə qat məndə pozulmuyubdur. Mənim əzlərim, mənim 10 dəqiqəm keçib və mən neynirəm? Mən deməli qoqalı başlayıram əzməyə. Və yenə vurguladığım kimi, mən qoqalı çox əzməyə xoşlamıram. Belə. Mən xoşlayıram ki, qoqallar hündür olsun. Mən nazik qoqal xoşlamıram. Baxın, görün. Bütün qatlar üstündədir. Və qoqalı deməli, əzəndə üstündən əzməyin. Yəni, belə qoyursunuz. Hətta biraz masanın üstü duru yağla yağlansa yaxşı olar. Yəni, mənim qoqallarıma ehtiyac yoxdur. Baxın, görün. Yəni ki, bax, bizə nə lazımdır ki, qoqalın qatları hamısı yerində olsun. Qoqallarım hazırdır. Şirin qoqallarım olacaq. Yumurta üstünə çəkib, ax, xaş-xaşla. Qozla olan qoqallarımı, yəni mən gözləyirəm, biraz özlərinə gəlsinlər. Üzünə yumurta çəkib və ortasına, bax bura, mən qozun içliyindən əlavə eləyəcəm və mənim qoqallarım artıq seçiləcək. Qeyd eləmək istəyirəm ki, mən 1 kilo undan, 1 kilo unun reseptindən 2-3 cür qoqal hazırladım. Şor qoqal, şirin qoqal və qozlu içliyindən olan qoqal. Reseptə qeyd eləmişəm ki, 1 kilo undan 26-28 dənə qoqal çıxır. Məndə 1 kilo undan 29 qoqal alındı. Hətta belə deyək ki, bax, 30-cu da var. Mən deməli, qıraqlarından bax, bir dənə beləsini hazırlamışam. Mən niyə yağlanmış yuxaların qırağını çıxıram? Mən deməli, kəsəndən sonra, onu rulonu bükəndən sonra çox səliqəli olur. Siz ev üçün qoqal hazırlayanda 80-100 qramlıq qoqal edə bilərsiniz. Amma əgər qoqal meclis qoqalıdırsa, şor olsun, şirin olsun, 130-140 qramlıq rulon olmalıdır. Qoqallar hazırdır. Mən qoqalların üstünə yumurta çəkirəm. Və axaş-xaş səpirəm üstünə. Və əyəm sizin süfrənizdə eyni zamanda şorda qoqalda var, şirin qoqalda var. Siz onları fərqləndirmə nədədir? Deməli, xaş-xaşda. Hətta belə də bir fikir ola bilər. Bunun ortasına belə bir şirin içliyi qoya bilərsiniz. Biraz şirin içliyidən belə səpə bilərsiniz. Yəni, bu zövqə baxır. Bu sizin öz seçiminizdir. Mən isə xoşum gəlir xaş-xaşla işləməyə. Yəni, hər bir üsulunu sizə göstərdim. Baxın, görün. Şirin içliyə mən sarı kök əlavə eləmirəm. Və şirin içliyi hazırlayanda bunu qovurmaq olmaz. Əyəm siz istəyirsiniz ki, şirin içliyidən qovurmaq tamı undan gəlsin, deməli, içliyi hazırlamamışdan qabaq, siz onu qovurun, sonra içliyi hazırlayın. Niyə? Burada şəkər var. Siz bu hazır içliyi qovursunuz, sizdə şəkər içliyi yanacaq. Bu mənim qoz içliyinin olan qoqallardır. Və
Və mən bunların üstünə bax belə qoz içliyindən və belə səpəcəm. Həm biləcəm ki, bu qoz içliyidir. Həm də bu bunun bəzəyidir. Bax, biraz da belə. Şirin qoqal, şor qoqaldan fərqi nədir? Bişəndə. İçlik şirindir deyənə həm çox hündür olmur, bir də şor qoqaldan xudmani bərk olur. O da nə ilə əlaqəlidir? İçliyin tərkibində şəkər olduğuna görə şirin qoqallar biraz xudmani bərk olurlar. Yəni, qorxmayın ki, siz nəsə yanlış bir şey olubdur. Yəni, bu təbii olan bir şeydir. Qoqallarım şirindir deyə, yəni, eyni qayda ilə konveksiya rejimi 160 dərəcə sadəcə olaraq birinci pillədə. Mənim əzizlərim, bu mənim hazır qoqallarım, qoz içli qoqal və şirin qoqal. Və bu da qoqalın qıraqlarından, yəni ki, belə bir boş qoqal hazırlamışam. Bunun da dadı çox mühtəşəm olur. Buyurun, qoqal istidi, qoqalı hələ sındıra bilmirəm, biraz soysun. Və onun deməli o xırçıltısını sizə göstərəcəm. Buyurun, mənim YouTube kanalıma daxil olun. Şirin qoqal, şor qoqal, digər Azərbaycan milli mətbəxinə aid şirniyyatların resepti ilə yararlanın, bişirin, ailə üzvlərinizi sevindirin və bu cür nə gözəl, gözəl, biri-birindən gözəl təamlar süfrənizdən əski eləməyin. Yuxaların zərifliyinə baxın. Bu şirin qoqal. Bu da qozlu qoqalın görünüşü. Baxın, elə bilərsiniz ki, Napoleon kimi eləcənə ovur əlimdə.